Təbib Bakıda gecə klubunda baş verən partlayışla bağlı daha bir məlumat yayıb. Qurumdan verilən məlumata görə, təbibin tabeliyindəki tibb müəssisələrində stasionarda müalicə alan daha 4 nəfər xəstə də ambulator müalicə üçün evə buraxılıb. Ümumilikdə gün ərzində ambulator müalicə üçün 6 nəfər evə göndərilib. Hazırda tibb müəssisələrində ümumilikdə 18 nəfər müalicə alır. Onlardan 15-i təbibin tabeliyindəki tibb müəssisələrindədir. Xəsarət alan şəxslərdən reanimasiyada olan 7 nəfərdən 3-ünün vəziyyəti kritik ağır, stasionarda müalicə alan 5 nəfərin vəziyyəti stabil ağır, 6-sının vəziyyəti orta ağır olaraq qiymətləndirilir. Xəstələrin müayinə müalicəsi xüsusi peşəkar həkim briqadasının intensiv nəzarəti altındadır.